Biza yerə yalvarıram ey dil yara gündə, salmış məni hicranına qoymuş qara gündə. Əlbəttə ki rəhm eləyəcək aşiqə cana, ancaq ona aşiq də gərək yalvara gündə. Hər gün o keçən yerləri güllərlə bəzərdim, əfsus ki olmur o qədər pul para gündə. Bir gün yerim olsun deyirəm yar yanında, Mənsuri kimi qoy məni çəksin dara gündə. Aləm deyir ol rəhmsiz afətdən uzaq gez, könlümsə deyir get onu axtar ara gündə. Canan ki çıxır seyrə bazar günləri bağı, namümkün olubdur onu görmək ara gündə. Bir gün gələ ki rəhmə gələ sevdiyi afət, bəlkə çıxa bir ağ günə əşrəf qara gündə.